Nikolayev vilayətində Rus işğalçıları özlərinin 30-a yaxın hərbçisini güllələyib. Bu barədə Nikolayev vilayət administrasiyasının rəhbəri Vitali Kim məlumat yayıb. Ruslar geri çəkiliblər, arxada isə onların 30-unu güllələyiblər. Bundan sonra qalanlarını yenidən irəli göndəriblər. Hamı onların cəza dəstələri olduğunu bilirdi, lakin qorxurdular. Güllələdikdən sonra izləri itirmək üçün meyitləri yandırıblar deyə vilayət administrasiyasının rəhbəri əlavə edib. Arıçı sahilin Lerik Astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər.